Sumqayıt şəhərində yaşıllığın qorunması və artırılması prioritet məsələlərdən hesab olunur. Mütəmadi olaraq şəhər ərazisində əməkçilik və ağacəkmə aksiyaları keçirilir. Növbəti ağacəkmə kampaniyası Çerkasi küçəsində təşkil olundu. Sumqayıt şəhər icra hakimiyyəti tərəfindən keçirilən aksiya zamanı ərazi tullantılardan təmizlənib. Ətraf mühit səliqə səhmana salınıb. Burada 500 ədəd xan çinarı ağacı əkilib. Əkilmiş ağaclara qulluq göstərilib, suvarılıb. Aksiyada mənzil kommunal sahəsinin bələdiyyə, təhsil, səhiyyə şöbəsinin əməkdaşları iştirak etdi. Aksiyanın keçirilməsində məqsəd ətraf mühitin qorunmasına kömək etmək, atmosferi oksigenlə zənginləşdirmək, insanların diqqətini yaşıllıqların qorunmasına yönəltməkdir. Bu cür ağac əkmə aksiyalarının təşkili şəhər sakinlərini ekoloji problemlərə qarşı mübarizədə birgə fəaliyyətə səsləyir. Mənzil Kommunal Təsərrüfatı İstehsalat Birliyinin Yaşıllaşdırma İdarəsi və Mənzil Kommunal Sahələrinin əməkdaşları tərəfindən şəhərin mikrorayon və məhəllələrində yaşıllıqların artırılması məqsədi ilə müxtəlif növdə ağaclar əkilib. Şəhərin 6, 10, 11, 12, 13, 17, 18-ci mikrorayon və 48-ci, 15-ci məhəllələr Şirvan Yaşayış Massivi Hacı Zeynalabdin Tağıyev qəsəbəsində Mənzil Kommunal Sahələrinin hər birində ümumilikdə 1200 ədəd müxtəlif növdə olan kiparis və tuya ağacları əkildi. Əkilmiş ağaclara xüsusi qulluq göstərildi. Kampaniya çərçivəsində əsasən şəhərin iqlim şəraitinə uyğun olan ağacların əkininə daha çox üstünlük verilir. Nəticədə əkilən ağaclar hava şəraitinə tez uyğunlaşır və böyüməyə başlayır. Ötən dövr ərzində Sumqayıtda ekologiyanın mühafizəsi, bu sahədə görülən işlərin kəmiyyət və keyfiyyətinin yüksəldilməsi, mövcud problemlərin həlli istiqamətində mühüm tədbirlər həyata keçirilib. Bəzək kolları, həmişə yaşıl, həmçinin digər ağacların əkilməsi, müntəzəm olaraq onlara qulluq edilməsi diqqət mərkəzində saxlanılıb. Ekoloji tarazlığın qorunmasında müstəsna rola malik olan yaşıllıq zolaqlarının bərpası və artırılması istiqamətində aparılan işlər prioritet vəzifəyə çevrilib. Ətraf mühitə dövlət qayğısı Azərbaycan təbiətinin daha da gözəlləşməsinə, zənginləşməsinə, əhalinin sosial həyat şəraitinin yaxşılaşmasına səbəb olub. Təmiz havaya, suya, insanların sağlamlığına, ölkəmizin gözəlliyinə və iqtisadi gücünün daha da artmasına səbəb olan ətraf mühitin mühafizəsi nəinki sakinlərin, eləcə də Sumqayıta gələn qonaqların da zövqünü oxşuyur. Gülü Əliquliyeva, Valid Kərimov, Dünya TV.